Azərbaycan televiziyasında ASTV-də mühəndis işləmişəm. Lazım olanda gedirdim postada qalırdım onlarla, yaralı olanda çıxardırdım. Yaralı olmayanda hətta görürsən xəstələnirdilər, elə müalicə eləyirdim. Bort atıcı kimi mən həyat yoldaşımla, mən Xanlar Səttarovla, onun bort atıcısı, o pilot, komandir idi, mən onun bort atıcısı. Alınan dərəcədə yaxınıydıq. Artıq biz bayrağı da hazırlamışdıq ki, Laçın alınanda bayrağı sancacaq, hər şey hazır idi. Döyüşlər var idi, yaralılarımız çox olurdu. Biz Laçını almalıyıq, alacaq da, qələbə bizimdir. O qədər bərk ağrı oldu ki, elə bir vurdular, ayağımı atdılar. Bilirik, hamımız bilirik də 90-cı ildən sonra bilmədiyimiz, ağlımıza gəlməyən şeylər biz gördük gözümüzlə ki, nələr baş verir. Ondan sonra insanın özündə, bilirsiniz necə, elə bil ki, o xarakter sonradan üzə çıxır ki, mən vətənpərvərəm. O vaxta qədər, o qədər sakit həyat yaşayırdıq ki, sovetin vaxtı kimin ağlına gəlirdi ki, belə bir şeylər ola bilər. Hiss elədiyimiz o bir var ki, özü hiss eləyirsən ki, sən vətənini çox istəyirsən, amma onu o dərəcədə üzə çıxartmaq ancaq o elə vəziyyətdə alınır da. O vəziyyət gəlib çatdı ki, 90-cı ildən sonra doğrudan da o vaxt vətənpərvərliyi daha çox nəzərə çarpırdı. Bizdə onda nizami ordu yox idi deyə. İnsanlar elə könüllü, 90-cı ildə 20 yanvar hadisələri gücünə dözdük, ürəyimiz onda parçalandı, sonra Xocalı hadisəsi, ondan sonra Laçın 8-i Şuşa işğal oldu, 18-i Laçın işğal oldu. Artıq biz evdə elə bil ki, otura bilmirdik. O qədər bizə təsir eləmişdi ki, o cür belə, heç bir belə ürəyində bir bizim kin, heç bir millətə qarşı, nə ruslara, nə ağlımıza gəlmirdik. Yəni, ruslardan 20 yanvarda, sonra ermənilərdən belə bir şeylər baş verdi və insanın ağlında elə bil belə bir çaşqınlıq əmələ gəldi. Kimisi o vətənpərvərliyi üzə çıxdı, müharibəyə getdi, könüllü gedirdi də. Özdə çox adam könüllü gedirdi o vaxtı. Kimisi görürsən ki, yox, özündə o gücü tapa bilmədi. Mən məsələn şəxsən özümdən danışım ki, mən dözə bilmirdim. Mən telestudiyada işləyirdim. Biz daha çox görürdük də o çəkilişləri. Elə bil gəldi 18-i Laçın işğalı günü. Mənə çox pis təsir elədi. 28-i, mayın 28-i mənim öz ad günümdür. 92-ci ildə, mayın 28-ində mən işdə mən təbrik edirdilər ad günümü. Mən dedim ki, mən indi bax elə bugün gedəcəm Naziriyyə, oradan müharibəyə getmək üçün gedim icazə və yaxud görüm də bu necə olur, mən müharibəyə necə gedim, könüllü durub öz başına gedəməzsən ki, qoşuldun kiməsə getdin, gərək bir səmti ola, bir yönün tapasa. Orada inanmadılar da, elə bil ki, bizdə məni biraz səliqəli, biraz belə... İndi o vaxtı insan, qadın necə olur özünə fikir verən, həmişə səliqədə belə görmüşlər. Elə bildilər ki, düz demirəm də, yəqin zarafat eləm və yaxud nə üçünsə də, dedim sözdür də, yəni dedim. Amma mən elə doğrudan da orada gün orta icazə aldım. Dedim, onsuz da ad günümdür, gedirəm, icazə verdilər, yəni ad günüm olduğuna görə. Amma əslində mən getdim Müdafiə Nazirliyinə. Operatorumuz Tahir Qarayev öz işdaşını dərhal tanıyıb. Teleşirkətin montajçısı Frəngizi. Öz istədiyimi belə nail oldum da. Yəni, çox suallar verdilər, bəlkə belə, bəlkə elə. Amma gördülər ki, yox, mən ciddi şəkildə, yəni bu işə getməyə hazıram. Yəni, özümdə o qüvvəni hiss eləyirəm, getmək vətən üçün nəsə eləmək. Vətənə görə özümü qurban da verməyə belə hər şeyə hazıram da. O hiss olunur da insan danışığından, insan öz fikirlərini deyərkən hər şeydə hiss olunur ki, bu insan doğrudan da bunu istəyir, yoxsa elə belə bir ötəri bir hissdir. Nəysə, qəbul elədilər. Elədilər biz 3 gün, demək, Pirküşkürdə hərbi hissə vardı, orada atıcılıq dərs keçdik. 3 gün orada qaldıq, 3 gündən sonra artıq biz Laçın bölgəsinə yola düşdük.
Laçın bölgəsinə mən getdim. Yəni tək mən getmədim də. Bir avtobus əskərlərdi, zabitlər idi. Yəni Laçın bölgəsinə getdik. Orada Qubadlı tərəfdən getdik. Demək Qubadlı onda Səfiyana, Laçın Səfiyan kəndində uşaqlar posta dayanırdı əskərlər. Orada yaralı gəldi. Elə biz Qubadlıya təzə çatmışdıq. Məktəb var idi. Qubadlı məktəbində dayandıq. Yəni orada durduq ki, sonra daha sonra hansı haralara göndəriləcək o sonra həll olmalı idi. Həmən günü elə 3 dənə yaralı gəldi Səfiyan kəndindən. Ora ön cəbhə sayılırdı. Artıq orada güclü atışmalar gedirdi. 3 yaralı gəldi. Mən ilk yardımı göstərib Qubadlı xəstəxanasına çatdırdım. Yaxın idi da. Elə bir ki, biz məktəbdə idik. Xəstəxana yaxın idi. Məktəbə gətirdilər. Mən orada ilk yardımı göstərib xəstəxanaya çatdırdım. Gördülər ki, əlimdən gəlir hər şey. Yəni, dedilər ki, onda elə həmən günü qaldıq. Sabahsı günü bəlkə Səfiyana artıq o kəndə, ön cəbhəyə heç olmasa yaralıları orada yardımı göstərib çağırmaq daha yaxşıdır da. Çünki yaralılar gələnə qədər qan axma olurdu, qan itirmə olurdu, biraz çətin vəziyyət idi orada. Hələ sabahsı günü də mən artıq Səfiyan kəndində, ön cəbhədə orada idim. Yəni uşaqlarla elə hesab eləyin ki, məsələn, bəzi evlər boş qalmışdı. Bəzi evləri yandırmışlar ermənilər. Bəzi evlər, ümumiyyətlə yaşayış yox idi. Hansı evlərdə ki, biz dururduq, orada posta göndərirdik, uşaqları göndərirdik postlara. Özüm lazım olanda gedirdim, postada qalırdım onlarla, yaralı olanda çıxardırdım. Yaralı olmayanda hətta, görürsən, xəstələnirdilər, elə malicə eləyirdim. Salam, əleykəsəlam, xoş gördük. Mənim ilk görüşüm bu Laçın torpağında bizim və deyən belə ki, danışa bilmirəm. Öz işçim şirkətin işçisini görəndə dodum həyəcanlandım. Və bizim belə yiğit qızlarımızın bu Laçın torpağında, at belində görəndə mənə elə gəlir ki, bütün qızlarımız, igitlərimiz yada düşür, həcrələrimiz yada düşür. İndi mənə elə gəlir ki, bizim bu gözəlimiz, şirkətin işçisi öz ürək sözlərini iki kəlmə ilə deyə verir sizə. İş yoldaşlarıma ancaq salam göndərirəm, nə deyim var? Hamısına salam göndərirəm, sağlığı arzulayıram hamısına, həmçinin də burada döyüşənlərin hamısına. Sağ ol, hal-halda sizin haqqınızda mənə elə gəlir ki, biz çox Laçın torpağını gəzəcəcəyik. Bu haqlarda soldatlarla, döyüşçülərlə demək olar ki, görüşəcəyik. Onların yaşayış tərzin, burada necə torpağı müdafiətlərinin necə hərəkət etdiyin öz gözlərinizə görəcəyik. Mənə elə gəlir ki, hamı bir nəfər kimi bu torpağı, Qarabağ torpağı, Azərbaycan torpağı bu yağı ermənilərdən xilas etməlidir. Ancaq mənim sözüm, bu igid qızın da sözü odur. Mən sözü bizim şirkətin itisi Frəngiz xanıma verirəm. Frəngiz xanım, xahiş edirəm öz haqqınızda yox, bu döyüşçü haqqında bir kəlmə söz deyirsiniz və şirkətə sözünüz. Laçın torpağında döyüşən igidlər, hamısı igid olanlar da onların haqqında demək artıqdır. Onların əzabını, əziyyətini iki aydır görürəm, igidliklərini görürəm. İş yoldaşlarıma, həmkararıma da salam göndərirəm bu gözəl Laçın torpağından. Belə yerlərdəki erməniyə vermək olmaz. Günahdır erməniyə vermək bu yerləri. Sizə uğurlar. Bu yerlərin uğrunda ölməyə də dəyər. Məncə ölməyə də dəyər, əziyyət çəkməyə də dəyər, amma tək məqsədimizdən ayrı olaq. Bu yolda sizə uğurlar arzuluyor. Az dedik ki, sağ salamatına sizi öz şirkətimizdə ustalar arxasında görək. Çox sağ ol. İndi əlimizdən nə gəlirdi də, bir ana kimi, bacı kimi, ümumiyyətlə nə əlimizdən gəlirdi, eləyirdik. Sonra artıq biz demək, Kəlbəcər tərəfdən getdik. Demək, biz əmir gəldi ki, Laçına, Şimal tərəfdir, Kəlbəcər tərəfdən. Biz kolonla bir üç gün elə bil ki, yol getdik də, maşınlarla texnikanı apardıq, silahları apardıq, sonra Sivəz maşını vardı, rabitə maşını o. Getdik dura-dura maşınlarla, indi o boyda kolon gedəndə axı bir dəfəyə gedə bilmirsə, bir neçə gün çəkdi də, getdi Kəlbəcər tərəfdən. Ən çətin günlər orada başladı. Ona görə ki, orada döyüşlər də çox olurdu, yaralı da çox olurdu.
Senin namusuna, gayretine kurban olayım ki sen birinci günde silaha sarılıp gelmişsen. Hoş gelmişsen zaten uğrunda. Torpak uğrunda hoş gelmişsen kızım. Senin gayretine kurban olayım ki sen birinci silaha sarılıp da bu oğlanlar hardadı. Hardadı bu müstakil gezenler. Gelsinler de. Biz kent kent yoxlaya yoxlaya ala ala məsələn əgər yoxlayıb gedib yoxlanırdı kəşfiyyat gedirdi o kənddə əgər ermənilər yox idisə artıq yandırıb çıxıb gediblər və yaxud döyüş olub ya olmayıb boş olub kənd çıxıb gediblər orada dayanırdı sonra o biri kəndə harda artıq ermənilər vardı ora döyüşdən alınırdı Laçının verilməsinə baxmayaraq Laçı torpağı yaşayır hal-hazırda bir Laçının torpağındayım mənim arzum budur ki Laçından çıxan cəmaat hamısı qayıtsın yaşadığı yerinə bir vaxt bu yerlərdə Ot pişen cemaatler hamısı ot üstü ondan sonra yer üstü dava edirdiler. Ama şimdi boş boşuna kalırsa hiç kim ne biçir ne yığır. Benim arzum o ki cemaat hamısı kaçsın yasın bura. Ben onu diyebilirim ki benim bir hayışım oldu ki burada bu yerde yaşayan cahallar, cahallar o bahçede gezmeyin, dolanmanın hayırı yoktu. Öz yerinde, öz torpağında buluşmalıdır. Kırak yerde yok. Bize öyle kömür oldu ki beletçilik lazımdır, yol göstermek lazımdır. Kıraktan gelen uşaqlara hamısı eğzim beletçiliği lazımdır. Bize beletçiliği eləməyik. Burada bir tane beletçi mənim. İşte Laçına gelen mendirəm, Laçına burada tərtlerden qabildir, Şuşadan əvəzdir, Natiqdir, Yahiyadır, Vaqifdir. Başka rayonlardan da burada var. Biz hamımız ancaq özümüzü bu üsildə Laçınlı kimi hiss edirik. Özde ki, mənim arzım ancaq Laçına, bu uşaqlara, mən bunların hamısını özümdən Başqa cür hiss eləmirəm, həmişə də uşaq deyirəm. Çünki yaşda burada hamısından böyük mənəm, bunlar hamısından Akif dayı deyir, elə axsaqqal da deyirlər, qocasam da azab belə çağırırlar da vəli. Mənim arzım budur ki, məsələn, biz koridorun, dəhlizin deməli bu tərəfində vuruşuruq. Dəhlizin o tərəfində mənimlə birgə keçmiş səhvə yoldaşlarım bilsinlər ki, mən burada da vuruşuram, nəzər ki, keçmişdə hələ Laçın alınmamışdan qabaq vuruşurduq. Bir də ki, çoxdandır, 2 aydır, 3 aydır mən evdə olmamışam. Mənim ki, yəqin ki, narahatdırlar. Bir daha söz verin. Anam, evdəki də qızım Jalin Emilə bilsinlər ki, ataları salamatdır. Allah'a şükür, ən böyük yardımsa Laçını bütün Qarabağı azad görməkdir. İnanın ki, biz Laçın bölgəsində döyüşlə bəzi kəndləri ala-ala artıq Laçına 3 kilometr qalmış kənddə Tığı kəndi var, orada dayanmışdıq. Yəni ki, orada dayandıq da, elə az qalmışdı ki, Laçın alınmalıydı. Cəmaata çox dirəndim ki, getmə. Erməni buraya gələrsən, meşədən əmin bəri biz onları qıra bilərik. Mən getmirəm, getməm. Sözümə baxmadılar, dedilər ki, satılıb, getməliyik. Hamı getdi, dedim, mən ölsəm ilə bu torpaqda öləcəm, getməm. Neçə yaşınız var, Çoban Bey? 71. May ayının 16-sında keçdi 71-ə. Ondan sonra qiyas var burada. Piyas kişi bir günleri geldi ki Aynen dur evmeni geldi Ben tez silahı götürdüm Şöyle yürüdüm he Haradan geldi dedi ki algınlı yandırırlar Dedim ne diyorsan geldi ben sanırım Çıktım yala Yala çıktım ki algınlı yanır Sonra Üç nefer Üç maşın elinden beri geldi Bir oğaz Bir miva bir de bir patavoy maşın Geldi sarı yokuş diye yandan yokuşun başına çıkanda birinci oğaz geldi Elə oğaz çıxan kimi qəşərimə 30 badrun attım onun üstünə. Oğazın qabağı buruldu yoxşa qaldı. Dalıcı maşınlar gəlmədi. Birazdan sonra dalıcı maşından bir adam gəldi, oğazı qapardı. Ondan sonra bəri qayıtmadı. Baxdım ki, uluduz deyilə yerdə keçdilər. Ondan sonra bəri erməni gəlmədi. Deməli, sizin kəndi yanmayıb, siz kəndi təkcəsindən qorumusunuz mən elə gəlir. Deməli, kim qalsaydı bu kəndlərdə? Mələ gəl bu kəndlərin kim günü... Kim qalsaydı qalardı burada? 5 nəfər silahlı olsaydı Fincan çayında, yığın körpüsündə, bizim xanlardan mən arazıyam. Yığının körpüsünü patladı, bəri tayda dursaydı, əgər mən ordu komandanın içində mən olsaydım elə bir sırabı əsgər kimi, gəldim abalamı, yığının körpüsünü patladaq, o tərəf yaxşı
strateji ehliyeti olan yerlerdir. Orada durak. Bu kentleri ben bu hala koymazdım dışarı. Gücüm birce buraya çarptı, ne bileyim. Sonra neler baş verdi? Düzün sözü biz siyasetten çok uzaq olmuşuq. Yani biz ancaq öz ürəyimizin çağrışı ilə döyüşməyə getmişik, torpaqlara görə, olan haqsızlıqlara görə ürəyimizin səsi ilə getmişik döyüşməyə. Siyasətdən uzaq olmuşuq. Amma bir onu bilirəm ki, əgər getsəydik, gedib Laçın alınan dərəcədə yaxınıydıq. Artıq biz bayrağı da hazırlamışdıq ki, Laçın alınanda bayrağı sancacaq, hər şey hazır ediq. Döyüşlər var idi, yaralılarımız çox olurdu. Elə hadisələr olub ki, elə yaralıların dalınca mən uşaqlar məsələn göndərmişik posta əskərləri üstündən biraz keçib rasiyona xəbər veriblər ki, maşın minaya düşüb, getmişik yaralıları götürməyə, yolda dağılıb, mina partiyanda məsələn dağ ətəyi yerdir də, bilirsiniz dağ doğru. Daşlar tökülüb məcbursan, məsələn 1 kilometr, 2 kilometr ən azından piyada gedəsən ki, öz də tələsə-tələsə, bacardıqca daha tez ki, gedib yaralıları oradan götürə biləsən. Gedib görmüşük ki, sağ-salamat göndərdiyimiz yaralıların içində, məsələn, ölən də var, amma yaralılar da var ki, elə vəziyyətdədir ki, mən onları nə zülümlə oradan çıxardırdım, onlara nə qədər əlimdən gəlib çalışmışam ki, mənim əlimdə yaralı ölməsin. Hər bir köməyə eləyib, sonra gətirib o boyda yolu təzdən həmən o yollar, narahat yollardır, bilirsiniz, dağ yolu necə olur, təzdən Kəlbəcərə xəstəxanaya gətirirdik. Sonradan səyyari hospitallar gəldi, əvvəl yox idi, biz Kəlbəcərə gətirirdik yaralıları. Sonra isə artıq orada palatqalarda belənçik hospital kimi düzəldirdilər, səyyari hospitallar yaxın yerlərə biz ora çatdırırdı. İnanın, həkimlərə mən deyəndə ki, mənim əsl sənətim, profesiyam, məndə həkim deyil, mən mühəndisəm. Azərbaycan televiziyasında, ASTV-də mühəndis işləmişəm. Amma mən elə bir ki, Medinusda, tibb institutunda bir müddət institutda daxil olmuşdum gecə şöbəsinə, politexnik institutuna. O gündüz mən tibb universitetində, indi universitetdə, o vaxtda tibb institutu idi, orada laborant işləyirdim. Ona görə orada çox şey, tibbə aid çox şeyi görüb götürmək olur da, öyrənirsən istər-istəməz, tip gözümün qabağında, həm də ki marağım var idi deyə bilirdim də yaranı sarmaq, yaralıya necə kömək eləmək, yəni əlimdən gələn hər şeyi eləyirdim. Amma mənim axı sənətim həkim deyildi. Mən orada həkimlərə deyirdim ki, bəs yaralılar olur da, mən nə qədər gedib öncə cəbhədən onu gətirib, mən də yoruluram, qadınam, bir nəfər heç olmasa sizdən də olsun da, belə əsl profesional həkim. Yox, biz öncə cəbhəyə getmirik, bizim icazəmiz yoxdur. Yəni, bilmirəm, indi nə dərəcədə düz idi o, ya bir bahanə idi, bizim icazəmiz yoxdur. Yəni, biz ancaq burada yaralını qəbul edirik, amma əməliyyat edirdilər, orada cərrahlar idi, yaralını əməliyyat edirdilər. Doğrudan da onların işi daha profesional idi da, nəinki bizim. Amma ön cəbhəyə gedib mən yaralıları gətirirdim, məndən başqa götürən olmurdu. Ondan sonra mən keçdim kəşfiyyat idarəsinə, Ağdam bölgəsində biz... Ağdam bölgəsində bir müddət, Laçın bölgəsindən biz qayıtdıq, elə bil ki, məni qaytardılar, sənədlər göndərdilər şəhərə, mən gəldim nazirliyə, nazirlikdə artıq mənə dedilər ki, təklif verdilər ki, yəni kəşfiyyat şöbəsində səni tələbat var da, sən yoxlamışıq da, bilirik ki, sənin gördüyün işlər, elədiyin şey, yəni ki, elə bil onların mənə çox inamı var idi. Artıq özümü sübut eləmişdim, da o inam var idi. Keçdim kəşfiyyata, kəşfiyyat şöbəsinə. Orada da bir müddət orada öz işimizi görürdük də, nə tapşırıq var idi, eləyirdik, yaralı da olurdu. Yenə biz kənddə idik, Əlmədətli kəndində durmuşdu, Fərrux dağına kəşfiyyata gedilirdi, postlar olurdu. Yaralı olanda uca Ağdamın özünə, xəstəxanaya, hospitala, Ağdama özüm aparırdım yenə yaralı. Bir müddət orada qalandan sonra mənə sənədlər verdilər ki, Mingəçevirə mən aparım bu sənədləri Vayenkomata çatdırım. Gəldim, düşdüm elə günə ki, iş günü deyildi, 6-cı bazar gününə düşdü. Mingəçevir mehmanxanada qalmalı oldum. Mingəçevirdə mehmanxanada orada artıq pilotların orada dururdular. Demək, onlar Yevlaxdan, aeroportdan uçurdular. Zaxod sonsu, yəni gün batanda artıq döyüş vaxtı qutaran kimi gəldilər,
Mingəçevirdə qalırdılar mehmanxanada. Yəni orada mən artıq bunlarla söhbət eləyəndən sonra həmən polka keçmək və orada demək qırıcı vertolyotlarda döyüşə getmək mənim o qədər arzum, böyük arzum oldu, beynimə oturdu ki, yox, mən az iş görürəm, o iş bu işin yanında heç nədir. Yəni orada danışdım, dedilər ki, ancaq bortatıcı kimi yoxlayıb bortatıcı kimi silahlardan necə istifadə edirsən, götürmək mümkün ola bilər. Yəni fikirləşərik o haqda. Sənədləri qaldım, sənədləri verdim, sonra qayıtdım nazirliyə. Orada sonra kəşfiyyat idarəsinin komandiri nazirlikdə ümumiyyətlə yığışdılar, bəs xahiş edirəm, mən buraxın, mən keçim aviasiyaya. Sən aviasiyada nə edirsən? Orada pilotlardır. Dedim, yox, siz çox şey bilmirsiniz də. Orada pilot dövürsən, instruktor var, bort atıcı var. Yəni ki, mən aviasiya mühəndisi deyildim, amma yenə də bir texnik kimi, mühəndis kimi. Ümumiyyətlə də, yəni tək pilot deyil də, orada mən düzün sözü ən çox bort atıcı kimi istəyirdim. Elə güclə bir təhər sənətlərimi aldım, gəldim, yəni icazə verdilər, yoxladılar, gördülər ki, silahlardan yaxşı istifadə edə bilirəm. Yəni o ruh məndə var ki, mən hara disön gedərəm də, elə insan var ki, özündən asılı deyil, lab kişi xeylağıdır, amma bəlkə, məsələn, o başqa bir sahədə o qədər güclü bir işlər görə bilər ki. Amma bu sahədə, yəni, emini, o, yəni mən demirəm ki, aviasiya sahəsində. Ümumiyyətlə, döyüş vaxtı həmən adamlar o qorxu hissini üstələyə bilmirlər. Amma görürsən ki, məsələn, o öz sənətində o qədər böyük qəhrəmanlıqlar eləyə bilər ki, başqa bir işlərdə alimi var bunun, həkimi var başqa, amma yəqin ki, bu da bir Allahın yazısıdır, Allahın insana verdiyi bir, o deyir, insana, mən bəzi sözləri Rusçadan belə tərcümə eləyə fikirləşəm də, insana elə bir ki, o prizvani verilir də, yəni sənə o verilir ki, sən bu işi, yəqin ki, o da bir Allahdan gələn bir şeydir ki, sən o anlarda o qədər sənin ürəyində qorxuya güc gələ bilirsən, o qədər hisslərin güclü olur vətənə, sevgi, torpağa sevgi, o qədər güclü olur ki, bəlkə də başqa bir vaxtda, o başqa bir yerdə onu hiss eləmirsən. O güc, o hissiyat, o qorxmamazlıq hissi birdən-birə kimdəsə daha çoxalır da. Yəqin belə başa düşürəm mən. Mən o gücü hiss eləyirdim, o hiss elədim ki, mən eləyirəm də, bundan da artıq eləyə bilərəm, daha çox eləyə bilərəm. Yəni, bir təhər özümü sübut elədim, yoxladılar, silahlardan istifadə eləyə bilirəm, yəni, daha san instruktor kimi yaralı da götürə bilərəm. Ona görə mən buraxdılar artıq aviasiya icazə verdilər, götürdülər. Bort atıcı kimi mən həyat yoldaşımla, mən Xanlar Səttarovla, onun bort atıcısı, o pilot, komandir idi, mən onun bort atıcısı. Elə döyüşlərin birində də demək gəldi ki, demək tapşırıq gəldi ki, Ağcabədiyə tərəf kolon gəlir. O kolon demək ermənilərin kolon texnikası da gəlirdi, canlı qüvvə də gəlirdi. Kurapatkin var, Xocavənd Kurapatkin. Orada Kurapatkindən yaxındır da, yəni kolon gəlir, onun qarşısı alınmalıdır, döyüş tapşırığı verildi. Mən bort atıcı kimi uçdum. Demək, biz vertolyotun içində elə bil ki, vertolyot öz səmtini götürməlidir, öz səmtini götürüb sonra raketləri vurmalıdır. O gedərkən altdan yuxarı vertolyot biraz aşağıdan uçur. Samolyot çox yuxarıdan uçur da, vertolyotu güllə tutur. Avtomatın da gülləsi tutur, sonra pulemyotun da gülləsi tutur. Biz pulemyotlardan iki bort atıcıydıq. İki pəncərədən iki bort atışı ki, pulemyotlarla vurmalıyıq ki, onların biraz gizlənsinlər, komandir vertolyotu gedib öz mövqeyini tutub, raketlərlə o yanlardan çıxır axı raket, elə eləsin ki, onları vura bilsin. O vaxt onlar da altdan yuxarı vurdular. Vuranı biz vururduq, onlar da vurdu. Vurarkən, demək, elə bir onlar vuranda, bu vertolyotun altında broniplita var, amma pütöy deyil də, belə hissə-hissədir. Yəqin ki, belə başa düşürəm də, belə baxandan sonra indi o mühəndislər zat dedi ki, 44 güllə girmişdi vertolyota. O, ola bilsin o bronların altına, ola bilsin broniplitanın hansınsa qaldırıb, nə tərsə, güllənin biri böyürdən dəydi, elə bir skvaznoy mən. İndi o vaxt başa düşmədim. Mən əvvəl gördüm ki, başımdan nəsə bir şey dəydi,
o sonradan məlum oldu ki, həmən broni plitaların asqoqlar şeyləri, qəlpələridir. O başımdan dəyən qəlpələridir. Demək, başımdan dəyəndə qan o qədər sürətlə, o alından dəyəndə bir sürətdə axır. Buradan qan dəyəndə zərbə olanda, yaralananda elə bir qan çox axır. Alnımdan dəydiyi, belə bu hissədən dəydiyinə görə qəlpə. Qan o qədər çox axdı ki, elə bilmə, elə bildim ki, gözüm kör oldu. Mənə elə gəldi ki, bir an ki, gözüm tutuldu. Amma belə əlimlə sildim, gördüm ki, o qan axıb, qan tökülüb o qədər ki, tutub da gözümü. Elə bil, bir an insanın beynindən çox şeylər, belə sürətlə bir şeylər keçir. O anda mən ancaq belə fikirləşdim ki, kaş ki, əsir düşməyək, kaş ki, mən qadınam da biraz həm də ki, ümumiyyətlə əsir düşmək mənim üçün, mənim şəxsən ən qorxduğum şey o idi. Ölümdən o qədər çox qorxmurdum, amma hələ kəlmə-i şəhadətimi dedim, bir anda bunlar beynimdən keçdi ki, bu axır sonudur. Fikirləşdim ki, bu sondur. Həmən anda bir də gördüm ki, elə bil ki, balta ilə necə adamın vurmazlar. Elə vurub o qədər bərk ağrı oldu ki, elə bir vurdular, ayağımı attılar da. Güllə elə dəyib ki, bu yuxarı hissədən dəyib, bu yandan çıxıb güllə dəyib də skvazno. O elə bir bərk ağrı vermişdi ki, mənə elə gəldi ki, elə bil ki, o an adam anlaşa bilmirsən də, dalbadal oldu. Əvvəlcə başımdan eləncək, özümə gəlməmiş o ağrı, baxdım ki, başa düşdüm ki, güllə dəyib də böyrümdə. Amma inana bilmirdim ki, vertolyotun içinə güllə o cür girə bilər. Böyrdən eləncək güllə dəydi, demək o anda ikinci pilot da yaralanır. İkinci pilot kabinə qabaqda olur, komandirin ki, onun arxasında. Bir-biri ilə tokarasiya ilə danışmaq mümkündür. Mən rasiyanı çıxartdım, istəmədim ki, səsimi eşitsin, ki, mən yaralanmışam, xanlar eşitməsin. Amma ikinci bort atıcı məni gördü qanın içində, o xəbər verdi. Demək, ikinci pilot deyir ki, komandir, mən yaralanmışam, qan çox gedir, başından yaralanmışdı. Deyib ki, bir təhər əlünlə sıx, mən bunları vurmalıyam. O momentdə də şey, o anda şey deyir ki, bort atıcı deyir ki, şeydir, yoldaşınız da yaralanıb. O bir sport atıcı xəbər verir ki, yəni mən də yaralanmışam. Deyir, bir təhər sən də ona kömək elə. O anda, bilirsiniz, xanlar müəllimin çox möhkəm iradəsi var, səbri var. Bəlkə də onun o sakitliyi, o səbri, o elə elədi ki, o həmən anda özünü itirmədi. İki yaralı ilə vertolyota düşəndən sonra sayıblar ki, 44 güllə giribmiş vertolyota. Onun ikisi yox, hamısı dəyə bilərdi, xanlarının özünə dəyə bilərdi. Xanlara dəysəydi, artıq orada xilas yolu yox idi. O öz mövqeyini tutub, raketləri, həştad raketi ora buraxıb, vurub o yeri yandırdı, elə bir ki, sonradan deyildi də. Yəni ki, o vurdu, işini gördü, raketləri vurdu. Dedilər ki, oranı bütün raketlərlə elə bir ki, məhv eləmişdi hamısını. Ondan sonra çıxdı, iki yaralı ilə o pozisiyadan çıxdı. Bilirsiniz, pilotlar çox qəhrəman oğullardır. Pilotların gördüyü işlər, onlar hər uçuşu onların ölümə bərabər uçuş idi. Onlar hər dəfə elə bil ki, ölümə gedirdilər. İnsan bilə-bilə ölümə gözü görə-görə getmək, bilirsiniz, o qədər də asan bir məsələ deyil. Biz indi danışırıq, məsələn, mən gözümlə görmüşəm, amma ümumiyyətlə, mən özümdə danışanda bunu indi biz danışırıq, olub keçmiş bir şey kimi. Amma həmən anda bizim nə çəkdiyimizi, onların nə çəkdiyini, bizim onları gözləyəndə nə çəkdiyimizi bir Allah bilir. Şəxsən mən yaralanandan sonra bir müddət getmirdim. Xanları gözləyəndə mən daha çox əzab çəkmişəm. Nəinki özüm gedəndə. Bir də ki, elə hər kəs, o pilotlar, şəhid olanlar, hər kəs bizim evimizdən getdi. Yəni biz bir yerdə oturub, yiyib içib, oturub durub dost olan adamlar idik. Hamımızın evindən getdi o gedənlər. Demək, biz hərbi şəhərcikdə qalırdıq o müharibə dövründə. Aviasiya şəhərciydi, hərbi bütün zabitlərin ailələri qalırdı. Orada hər dəfə hansısa bir vertolyot vurulanda, bir ekipajın həlak olmağı, ora xəbər gəlib çatanda, siz bilirsiniz, o ailələr nələr çəkirdi. Həmçinin də elə mən özüm. Mən həm yoldaşıma görə narahat edim, həm də bütün oradakı pilotlara görə, dostlarımız idi. Mən indi onlara döyüş yoldaşı da deyə bilərəm, həyat yoldaşımın dostları da deyə bilərəm, ailəmizin üzvü də deyə bilərəm. Məsələn, onlardan xəbər gələndə bir dəfə
Cəlilov Firuzun vurulmağını yoldaşım məndən gizlətdi. Xanlar müəllim bir gün gizlətdi məndən. Amma mən elə bir ki, görürəm ki, həyətdə ağlayırlar, gedirlər. Hətta görürəm ki, kişilər də keçir hərbi şəhərcikdə, balkonun altından, pəncərədən görürəm ki, nəsə hərbi şəhərcikdə bu belə əhval ruhiyyə başqa bir şey deyə nəsə olub baş verib. Bu da xanlar müəllim də mənə deyir ki, heç yerə çıxma, mən iştabda işim var, gələcəyəm də, indi gələcəyəm. Boşun bir gün axşama kimi elə oldu ki, belə nə qədər soruşuram da demirlər mənə. Sançasda zəng eləyirəm, kimi tanıyıram orada yoldaşlarına zəng eləyirəm. Demə tapşırıb ki, deməyin də mən biraz yaralanandan sonra səhhətim yaxşı deyildi. Deməyin. Təsəvvür eləyirsiniz, xanlar evə gəldi. Mən axı başa düşürəm də, oturmuşuq, belə oturduq üzbəüz. Belə baxıram üzünə, görürəm ki, gücünə dayanıb ağlamaq istəyir də. Dolub da, kişi xeylağı ağlaya bilmir axı. Yəni, bəlkə də o gəlir ağlamaq, gəlir, amma özünü saxlayır. Həm mən bilmədiyimə görə, həm də kişidir də, kişi xeylağı biraz. Elə bir ki, mənim sözümə belə bənd imiş də. Dedim ki, xanları onsuz da bilirəm kim, adını de, onsuz da bilirəm nəsə olub kim, dedi Firuz. Firuz deyəndə, inanırsınız, ikimiz də elə bir hönkürtü ilə ağladıq. Sanki xanlar müəllim artıq gözləyirdi ki, belə bir şey olsun ki, o da ürəyim boşaltsın. Hələ onu dedim ki, həyif, o cür oğullarımızdan həyif, Zakir kimi oğullarımızdan, Firuz kimi, Adil kimi oğullarımıza həyif olsun, onların ailələri yazıq oldu, onların balaları yazıq oldu. Amma bir yandan da itirdiklərinə görə yazıq oldular, amma o cür qəhrəman övladı, qəhrəman arvadı olduqları, həyat yoldaşı olduqlarına görə isə onlar ən başı dik gəzməyə layiq ailələr olardı. Hamıdan çox onların hüququ bu vətənə, bu başı dik gəzməyə, vətənin üstündə gəzməyə ən çox onların haqqı var. Bir yandan da ailə başçısını itirəndə insan necə olur? Uşaqlar atasız qalanda necə olur? Hamımız bilirik. Bir yandan da ki, onların özlərinin o vətənpərvərliyi, kişi xüsusiyyəti, kişilikləri bizdir. Mən yenə də deyirəm, mən belə onlara bir çox belə müqəddəs bir şey kimi baxmışam. Elə bir ki, o döyüşən oğulların hamısına, amma ən çox da aviasiyada olan o özümün ətrafımda idi, gözümlə görürdüm deyə, onların qəhrəmanlığını mən müqəddəs bir, Allahdan sonra elə bir ikinci Allah kimi baxmışam mən onlara. O qədər böyük istək, hörmət onlara qarşı olub. İndi də ürəyimiz yanır da, yəni bizdə o müharibə dövründəki sonrakı sindrom qalır, yaşlandıqca insan, yaşımız keçdikcə insan daha çox təsir eləyir. Biz həmişə kövrəlirik, təsirlənirik, yadımıza salıb söhbət eləyəndə otururuq. İndi mən bir xoşbaxtlığımız odur ki, xanlar müəllimlə mən bir-birimizlə evdə oturanda danışmağa sözümüz var, yada salmağa qürur gətirici söhbətlərimiz var.